Müğənni Ofeliya Şabanova ailə həyatına dair açıqlaması ilə gündəmə gəlib. Demokrat Az Yeni Sabah aza istinadən xəbər verir ki, o sosial şəbəkələrdə yayılan çıxışında həyat yoldaşının ona heç vaxt xəyanət etmədiyini bildirib və bunun yaxşı arvad olması ilə əlaqələndirib. Bu mənim səhvim idisə, mən bu səhvimi düzəltməli idim. Çünki mənim yoldaşım məni çox sevir. O mənim müqəddəsimdir. Yaxşı arvadın əri gəzməz. Mən yaxşı arvad olmuşam. Ona görə də yoldaşım mənə heç vaxt xəyanət etməyib. Heç vaxt da etməz, deyə müğənni vurğulayıb. Ofeliya Şabanova bəzi qadınlara da səslənib. Xanımların bəzilərinə deyirəm, yaxşı arvad olun ki, əriniz gəzməsin. Bu mənim imzamdır. Paxıllar bilirsiniz niyə yas tuturlar? Ofeliyanın ailəsi niyə dağılmadı? Nə oldu bəs? Ofeliya deyirdi, yaxşı arvadın əri gəzməz deyə. Bəli, yaxşı arvadam. Ona görə də kişi mənə xəyanət etmədi. Şabanovanın bu fikirləri sosial şəbəkələrdə geniş müzakirələrə səbəb olub. Xatırladaq ki, 2 gün əvvəl sənətçinin başına xoşa gəlməz hadisə gəlib. Rəngarəng verilişinə qonaq olan zaman studiyaya onun həyat yoldaşı Ceyhunun başqa bir qadınla səmimi görüntüləri göndərilib. Aparıcı Zaur Nəboğlu həmin görüntüləri Ofeliyaya təqdim edib. Kadrlara baxan sənətçi göz yaşlarını saxlaya bilməyərək efiri tərk edib. Verilişin kulisində isə onun sakitləşməsi üçün yardım göstərilib.